Bu yaxın 1-2 il ərzində Təbriz Azərbaycan olacaq. Nə üçün? Rusiyanın Rusiyanı Rusiya idarə onun siyasətçiləridir. Yəni ki, bəzən hərbi gücü ilə qalıb gəlirsə Rusiya, çox vaxt isə 70% isə siyasətçilərinin, politoloqlarının gücünə qabağa gedir. Yəni ki, Rusiya heç vaxt öz daxili söhbətini etmir siyasətçiləri. Baxsanız əgər Rusiyanın siyasətçiləri yalnız Amerikanın, Avropanın, bütün dünyanın, Çinə, bütün dünyanın siyasətini həll edirlər, söhbət edirlər, araşdırırlar, xalqa çatdırırlar. Buna görə Rusiya Rusiyadır. Amma Azərbaycana baxsaq, bizim siyasətçilər, bizim politoloqlar otursunca qibət qırsınlar bir-birilərinin, yalandan bir-birinə şikayət etsinlər, prezidenti işləsinlər və ya xod icra hakimlərindən danışsınlar, nə daxili söhbət, başqa söhbət bacarmırlar. Dünyanın dünyada gedən o siyasi oyunların heç biri başa çıxmır. Mən nədən danışmaq istəyirəm? Avropa ilə Amerika planç zıblar İranı dağıtmaq üçün. İsrailin ərəblərlə və Türkiyə ilə dostluğu da buna mesajdır. Yəni şey İranın həyatı uje Baghdaddan yazılıb ki, bu il axırına kimi və ya gələn il avəllərlə kimi bu İranı darmadağın edəcəklər. Necə İranı darmadağın edirlər? Ona görə ki, İranın indiki hakimiyyəti qazı nefti satmır Avropaya lazım olan qiymətə, lazım olan məbləğdə satmır. Dinc qalmur nablim uran düzəldir, atomlu bomba düzəldir. Bunun hamısını rədd etmək üçün burada bir demokratik respublika yaratmaq üçün İran'da, hansı ki Avropaya çatacaq qazı ucuz qiymətə, bunu yaratmaq üçün İranı dağıdmaq elə etmək lazımdır və ordakı hökuməti dağıdmaq, ora təzə bir demokratik dövlət əmələ gətirmək lazımdır. Bu da ki Rusiyanın çox pisdir. O cür pisdir ki, yəni ki İran başlasa qaz satmaq Avropaya, rus oturacaq diz üstə. Buna da rus heç vaxt icazə verməz. Diqqətlə qulaq asın odur ki Rusiya heç vaxt imkan verməz ki bütöv İran keçsin Avropanın, Amerikanın müstəmləkəsi altında və ona görə də Rus İranı bir neçə yerə böləcək. Orda Azərbaycan dövləti yaradacaq. Bunu mənisə deyirəm, bunu üşey Stalin vaxtında bunu ediblər. İran satmaq istirdi qazı Avropaya. SSSR gəldi, məcbur etdi onu qol çəkməyə və demokratik respublika yaratmışdı İranın daxilində. İran məcbur oldu qol çəksin ki, bu Rusiyanın SSR-inin izəzəsi olmadan heç kim heç bir qaz, neft müqaviləsi bağlaya bilməz. Açın oxuyun. Ondan sonra SSR çıxdı və Azərbaycan orada darmadağın etdilər. Sözüm hardadır? İndi İranın taleyi aslıdır Amerikadan, İsraildən, Avropadan. Ərdoğanın Bakıda arazı ayırdılar, bizi ayırdılar şehrini Hədərə demədi. O mesajdır. Arazın o tərəfindəkilər Azərlərə, bu tərəfindəki Azərlər Azərlərə mesajdır ki, hazırlaşın. Yəni ki, bizi ayırıblar, biz birləşməliyik. Və bu nə vaxt birləşmə olacaq? O gün ki, İranə başlayacaqlar bombardman etməyə, Rusiyə girəcək Azərbaycanə, ordakı Azərbaycanə ki, bu buranı vurmaq olmaz buradakı cəmahat azərbaycanlıdlar, bunlar İranlı deyillər, bunlar vurmaq olmaz və orda böyük bir Azərbaycan yaradılacaq. Bunu sizə heç bir politoloq, heç bir siyasətçi danışan deyilə e, bunu. Azərbaycandan da İranə keçmək üçün, yəni ərazı tərəfindən keçmək üçün Rusiya gəlməlidir Azərbaycana və oradan keçməlidir İranə. Deməli, Rusun ordusu olmalıdır Azərbaycanda. Diqqətlə qulağasın ha, bunu yenə deyirəm, siz heç kim danışmayacaq. Rusun ordusu olmalıdır. İranın sərhədində rusun ordusu ki, həmin dəqiqə keçinə tərəf. İndi siyasət başlayacaq İranın içində, heç tarıxmayan, öz gözlərinizlə hər şeyi görəcəksiniz. Qısa sözüm budur. Hazırlanın mənim əzizlərim. Qarşıda çox böyük ssenari var, hansı ki, o ssenarinin ərəfəsində rusun köməyi ilə İranın içərisində böyük Azərbaycan yaranacaq. Və mən sonra da dedim ki, e, ehtimal var ki, 70-80% ehtimalı var ki, ordakı Azərbaycan bizim Azərbaycanla birləşməyəcək. O öz özündə bir dövlət olacaq, öz bayrağı ilə, öz e, necə deyirlər, Şərqi Koreya, Cənubi Koreya kimi bir-bir dövlət əmələ gətirəcəklər və o və orada 100% türklər və ruslar əsas rol oynayacaq onun yaradılmasında. Yəni bizim Azərbaycan onun yaradılmasında heç bir rolu olmayac amma baxmayın, bizim üçün heç bir fərq etməz. Oradakılar da bizim azərlı türklərimizdir və biz də azərliyik. Yəni ki, biz orada Severni, Yuğunu Koreya kimi bir-birimizi qırmarıq. Yəni ki, mənim əzizlərim, hazırlaşın, qarşıda bizi böyük sürprizlər gözləyir. Bu qədər.